Prezident İlham Əliyevin asan xidmət mərkəzlərinin fəaliyyətinin inkişafı ilə bağlı imzaladığı sərəncama əsasən asan könüllüləri bir il müddətində təqaüdlə təmin olunacaq. Xidmətin fəaliyyətində daha hansı yeniliklər olacaq? Bu haqda daha ətraflı müxbirimiz Mehman Davudoğlunun reportajında. Nadir Həsrətov İqtisad Universitetinin tələbəsidir. Bir aya yaxındır asan xidmət mərkəzində könüllü olaraq çalışır. O, işindən çox məmnundur. Bildirir ki, mehriban kollektivlə çalışmaq ona zövq verir. Təqaüd alacağını eşidəndə sevinib. Deyir ki, alacağı vəsaiti dil biliklərini artırmaq məqsədi ilə xərcləyəcək. Könüllü fəaliyyətinə könüllülər dövlət qulluğunda işləməyə hazırlanır və insanlarla münasibət qurmağı öyrənirlər. Bu da ki, yəni insanın gələcəyi üçün bir addımdır, özün dünya görüşünü artırmaq üçün yaxşı bir mərhələdir. Prezidentin son imzaladığı fərmanda könüllülərin bu izdə addımlarında motivasiya edici bir stimul oldu. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədr müavini Ülvi Mehdiyevin sözlərinə görə, sərəncamda əsas məqsəd asan xidmət mərkəzlərində fəaliyyət göstərən digər dövlət qurumlarının işçiləri ilə yanaşı könüllülərin də həvəsləndirilməsidir. Bunun nəticəsidir ki, cənab prezident həmişə olduğu kimi əhalinin bütün təbəqələrinin, dövlət qulluqçularının və digərlərinin göstərdiyi diqqət və qayğıya əlavə olaraq asan xidmət mərkəzində çalışan əməkdaşlara və asan xidmət mərkəzində fəaliyyət göstərən könüllülərə, gənclərə onların həvəsləndirilməsi ilə bağlı 5 milyon manat məbləğində bir vəsait ayırdı. Bu vəsait asan xidmətdə çalışan həm asan xidmət əməkdaşlarına, həm burada işləyən digər dövlət orqanlarının əməkdaşlarına, eyni zamanda burada fəaliyyət göstərən könüllülərimizə deməli vahid məbləğdə deməli hər ay müavinət, belə deyək, prezident təqaüdü ödəniləcəkdir. Qeyd edək ki, 3 il ərzində 11 asan xidmət mərkəzi istifadəyə verilib. Mərkəzlərdə 800-ə yaxın könüllü çalışır. Asan xidmət mərkəzlərində əsasən könüllülərin fəaliyyəti müxtəlif yönlərdədir. Yəni məsəl üçün hər bir qruplar, məsəl üçün biz K55 qrupuq və bizim ekologiya ilə bağlı layihələrimiz olur. Asan xidmətdə könüllü kimi fəaliyyət göstərmək gənclər üçün böyük imkanlar yaradır. Məsələn, burada Yaşıl Asan və digər Asan Tal və digər layihələr var ki, hansı ki gəncləri bir növ kütlə qarşısında özünü ifadə etməyə və digər layihələrdə öz bacarıqlarını ortaya qoymaq üçün imkan və şərait yaradır. Mən də Asan Yaşıl Asanda və digər layihələrdə iştirak etmişəm. Xatırladaq ki, sərəncama əsasən asan könüllülərinin hər biri bir il müddətində aylıq mükafatla təmin olunacaq. Mehman Davudoğlu, Elşad Məmmədov, Lider TV.